Şəmkirdə təcili tibbi yardım avtomobili qəzaya uğrayıb. Hadisə Bakı-Qazax magistral yolun rayonun Könüllü kəndi arasından keçən hissəsində baş verib. Hərəkətdə olan Uaz markalı tibbi yardım avtomobili Vazla toqqub. Qəza zamanı xəsarət alan olmasa da, avtomobillərə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Paris Open 2022 turniri davam edir. Azərbaycanın qadın karateçisi Irina Zaretska final görüşünə çıxıb. 68 kq çəki dərəcəsindəki idmançı Qızıl medal uğrunda Fransalı Alizye Ashye ilə qarşılaşıb. Rəqibinə 2-4 hesabı ilə udduzan 2 qat dünya və Avropa çempionu gümüş medalla kifayətlənib.